sola keçirik. Düzbucaqlı üçbucağın deyilikti bucaqlarından birinin tangensi 0.75 idi. Yəni tangens alfa 0.75, 0.75 4/3 deməkdir. Düzdürmü? Biz bir dənə düzbucaqlı üçbucaq əvəzə çəkək. Baxın. Düzbucaqlı üçbucağımızı çəkdik. Cəhəni tərsinə çəkdim. Bu formada çəkək rahat olsun. Düzbucaqlı üçbucağı çəkdik. Bura alfa deyirəm. Tangens alfa bizə nə deyirdi? Tancə əslfə deyə çayğın məni tappasdan səsə qarşımdakı kateti ma bitişi olan katetə böl. Yəni qarşımdakı kateti bitişi olan katetə, yəni 3k-nı böl 4k-ya. Pifaqor teoremə da, görə də 3k-nın üstünə 3k kvadrat, pipetonzu tapsam 3 4 bura olurdu nə? 5k olurdu. Məlum məsələ idi bu. Və ya 3k kvadrat elə 4k kvadrat elə 25k kvadrat kök altında 5k eləyir. Bu məlumdur. Təzədən deyir perimetri 24-dür. Yəni bu birinci addım idi. İkinci addımda yazıram ki, 5k + 3k + 4k bərabərdir nəyə? E, 24-ə. Perimetri harda verilib? 24. Hə, görüm 24 harda? Hə, bax burada 24 var. Buradadır 8 12k = 24. k də bərabərdir nəyə? E, e, Hansaldı? k də bərabərdir 2. k bizim əmsalımız. Üçüncü addımda təzədən düzbucaqlı şəkildə seçirəm. Bu düzbucaqlı üçbucağın 3-ü 2-yə vuranda k2 də x eləyir 6, 4-ü 2-yə vuranda bura eləyir 8, 5-i 2-yə vuranda bura eləyir 10. Düzdürmü? Burada alif olsun. Bu düzbucaqlı üçbucağın daxilinə çevrə çəkilsə, həmin çevrənin radius düsturu var. Burada deyir ki, daxilinə, daxilinə çəkilən çevrənin radiusu düstur r = a + b - c / 2. Yəni katetlərinin cəminin üzərinə cəmindən 10 çıxıb 2-yə böləcək petonuzu sual edir. 10 14-dən 10 çıxdı 4 / 2. Deməli radiusumuzdan nə elədik ki? Bu sonuncu sual idi deyəsən, səhv eləmirəmsə. Yəni açıq təraflı yazı tələb olunan sual idi. Hələlik bu, bu video bu qədər. Növbəti videoda görüşənədək, uğurlar olsun hamıya. Çalışın, paylaşın, kanala abunə olmağı unutmayın. Təşəkkür edirəm.